qarşı bu İsrail. Sən tarixi düşmənimizdir, peyğəmbərin düşmənidir, imamların düşmənidir, kibləmizin düşmənidir bunu. Sən niyə cəhdin soxdun məmləçətə? O xadə Azərbaycanlılar narazıdırlar. Mən onlardan razıyam. Evizubat, qeyrətüzə qurban. Elə doğrudan yaşaşız, etiqad tapılırsız İsrailə. Amma bunu o bilməyenlər bilsinlər. Necr olubdı İsrail gəlib çıxırıbdi. De Azərbaycanə yardım edirəm, heç Ermənistanə yardım eləmi? Heç birinizlə fikrin eləyibsən? Dünyada ən böyük himayət eləyən Ermənlərdən İsraildir. Burda nə üçün oldu? Gəldi, durdu sənin alxonda. Bunu bil. İllətli bir şeydi, şey deyil. O da budur, Cəlib İrandan intiqam almaq. Sən İranın qoyuşusunsan, gəlib İrandan intiqam alar. Sən İran Allahın lütfü ilə İsrailə belə müstərsəl eləyib. Belə ipin qırıb Belə bunu challenge hesab. Dünyada gördüz Netanyahu adında İsrailin əvvəl düşməni kimi dedi İran. Bir də İran, bir də İran. İran müsəlmanların intiqamını alıb onu. O məzlum 70 il qanı tökülmüş müsəlmanların namusumuzun intiqamını alıb ondan İran. O da deyib gəldim sənə intiqam alıram. İntiqama gəlib çıxıb Azərbaycanə. Alın intiqamın quyruğu görsən. Göyürdü bu diki dönübti. Sə İranla Azərbaycanın əlaqəsinə cavab təsir vurub bir-birinə. Deyir İran terror mədənəti. Dedi keçəl baxar kürcüz adın gör özünə. Dünyada terror eləyən sensən. Bizim nüvə alimlərimizi sən terror eləyirsən. Göyürdü bir də nə də cilay edim. O uçı bizim nüvə alimimizi terror elədi, al aliminin birin. Cəldi tutuldu, tutulandan sonra öz danışığında dedi mən Bakıda təhsil görmüşəm. Bakıda kim təhsil verib? İsrail təhsil veribdi. O tayar etdi ki, Papadici Gotic lancarandan gəldi, getdi, İsvan da nəticə üzrə vurduq düşdü yerə. Onun içim qalmışdı. İsrail qalmışdı. Bunlar intiqamdı. Gəlib ay Azərbaycan milləti, hazır olun, ayaq olun. İsrail gəlibdi Azərbaycanda İrandan intiqam ala. Bu hələ əvvəlminci sözüdür səfirinün. Hələ dalıdır da bunun gələcəyi. Siz o millətçiləri qəşəd tanıyırsınız. Çisuzun çalan məsaləhüz, məmləçətüzün çalan məsləatı dininizin çalan məsləhəti şərəfinizin çalan məsləhəti hardadır o millətci haranıstı vuraxarab eləyə keşahat bilin bunu ayır olun bizim arzumuz odur ki bizim əlaqəmiz Azərbaycan dövləti ilə nə keşahatı nə yaxçı gedə qabağa bu şeyatən gəlib çıx elənsə deyislər buralar xarab eləyirlər Azərbaycan milləti yəni İran milləti İran milləti Azərbaycan milləti əslən Azərbaycanda bizim tariximiz Azərbaycandadır Bizim mədəniyyətimiz Azərbaycandadır. Azərbaycanla İran heç kəs ayıra bilməz. Bu gəlibdi öz xiyalı ilə İrandan intiqam ala Azərbaycanla İran əlaqəsini vura bir-birinə. Və mən burdan fürsəti gənil mədd eliyim. İsrailin səfirinə deyim. Sən çorox heybsan, axirə insanda çorox olacaqsan. Xabzanuk be kol ərəblər heç vaxt İdanla Azərbaycanın əlaqəsi bir-birinə dəyməyəcək. Azərbaycan bunu bilirsən. İran həmişə var, amma İsrail həmişə yoxdur ya. İsrail bu tezlikdə aradan gedəcək, amma İran sənin yol tozdur, qoşun deya. Yaman günündə de İran səni dağıtacaq ha. Şəşmişdə də yaman gündə İran sənin əlindən yapışdı ya. İran qapısını açdı ya. Hətta Tehran'da süfrəsini açdı. Dedi gələn nəyimiz var şəhər iç. Bunu yaşayacaq ələcəy adam baxar, fikirləyə, təsəvvürdə qararəcə. Əziz azərlilərə dünyada hər yerdədirlər ürəkdən salamım, duam var deyir. Assalamu alaykum və rahmetullah və bərəkətu.